44 günlük vətən müharibəsi zamanı Ermənistanın başına dəyən yumruq görünür, hələ erməniləri ağıllandırmayıb. Bunu onların çıxışlarında sezmək mümkündür. Bu dəfə Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan sərsən bəyanatla çıxış edib. O jurnalistlərin toplandığı məhkəmə binasının qarşısında Dağlıq Qarabağın statusunun hələ müəyyənləşdirilmədiyini dilə gətirib. Qarabağ heç vaxt Azərbaycanın bir səsi olmayacaq. Təəssüf ki, faciənin qarşısı alına bilmədi. Amma bir çıxış yolu gördüm. Kapitulyatorlar getməlidir. Xalq üzvləri dövlət düşüncəsinə sahib bir hökumət seçib. Bu hükümet ise təcili olarak təhlükəsizlik ve rifahı təmin etmək için adımlar atmalıdır, deyə o vurğulayıb. Qeyd edək ki, xəbərlə bağlı məlumat Kanal 24 saytında yer alıb.